Samir Paşayevin anası Paşayeva Gültəkin. Samir 44 günlük vətən müharibəsində qardaşı ilə birgə döyüşüb, iki qardaş əsgər gediblər. Hər ikisi su qovşağının azad olunmasında iştirak edir. Samir qardaşının gözü önündə su qovşağında, talış kəndi istiqamətində şəhid olub. Qardaşı isə 44 günlük vətən müharibəsinin veteranıdır. Samir 44 günlük müharibədə zəfər yazan ikidlərimizdən biridir. Mən Samirlə fəxr edirəm. Samir sağlığında olduğu kimi indi də mənim yanımdadır. Ruhu mənimlə dolaşır. Mən Samirlə fəxr edirəm. Qürur dururam. Samir 600 balla Neft Akademiyasını ingilis dilində bitirib. Universitet medalla təqdim edib Samiri ölümündən sonra orta məktəbi qırmızı atestatla, şəhadətnamə ilə bitirib. Ölümündən sonra Samiri prezidentimiz 3 medalla təltif edib, su qovşağının azad olunmasına görə cəsur döyüşçü və vətən uğrunda medalı. Mən Samirin əşyalarını bura gətirmişdim, burada yəni sağ olsunlar. Biz bu fonda verdik, bu muzeyə vermişik əşyalarını. Bugün də onları belə nümayiş ilə sərgilər göstərilir. Mən təşəkkür edirəm. Sağ olsunlar, igidləri unutmurlar, şəhidləri unutmurlar. Şəhidlər unudulanda onların anaları da ölür. Yəni, onlar nə qədər ki yaşayır, biz də yaşayırıq. Onların adı harada çəkilsə, anılsa, o bizim üçün böyük təsəllidir. Yəni, bizim oğullarımız bir də qayıtmayacaq. Amma ən azından istəyərik ki, onlar yaşasın, adları haradasa yaşasın. Bu bizim üçün ancaq təsəlli ola bilər. Müdiriyyətə təşəkkür edirəm. Bütün şəhidlərimizə rəhmət eləsin. Məkanlar cənnət olsun, ruhlar şad olsun. Mənim balam Samir də onların içində.